Faydalı olsun. Amin. Amin. Tamam bugün Bizim en aziz insanlardan biri Mehman müəllimin o Qəbə bölgəsindən gəlir, oxuş gəlib, əziyyətlər çəkib, hansı istirabları biz hamımız keçirmişik, bunu təkcə Allah Taala bilir. Ona görə də mən hamınıza göz aydınlığı verirəm, təbrik edirəm hamınızı. İnşallah yenə də söhbətimiz davam edəcək evdə də. Onun ən yaxın qohumlarından mən təbrik eləmək istəyirəm ki, bizim balamız Qəbə bölgəsindən qayıdıb. Mən müəyyən qədər kövrəlirəm. Mən əhd eləmişəm ki, bütün gələnlərin alnından öpüb, əgər mənə imkan olsa, necə deyərlər, çalışarım mən bunu eləyim. Gedib hörmətli prezidentimizin alnından da öpmək arzusundayım mən. Çünki bu həyatı o bizə bəxş edir. Bu həyatı o bizə. Bütün şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı arzu edirəm. Kim də gəlməyibsə, Allah Taala'nın köməyi ilə onlar da sağ-salamat ölməklər.
Canlılar, bugün bizim için çok hoş gündür. Bugün yiğitlerimiz Doğru'dan koydu galabayla. Sizin hamınıza göz aydınlığı verir. Ve bu yiğitlerimizi de bu galaba münasebetiyle tebrik ederim. Hamınız bilirsiniz ki 1. Qarabağ müharibəsində mənfur qonşularımız bizə torpaq iddiası qaldırdılar və o vaxt Azərbaycan zayıf idi. Onlar özlərinin havadarların köməyi ilə Azərbaycan torpaqlarının 20%'ni işgal etmişler. 30 ile yakın idi ki torpaqlarımız işgaldaydı ve torpaqlarımızın üstünde Ermeniler at oynadırdı. Məhz bugün bak yanımda olan bu yiğitler hala doğulmamıştı, torpaqlarımız işgal olmuştur. Onların 27, 28, 25 yaşı var. Bunlar o vaxtki bütün istirafları, onların anaları, valideynleri çekmişti ve onları da vatanperver ruhunda büyüterek bugün vatan torpağının işgaldan azad olması məhz bunların çiğnine düştü. Artık hamımız sevinirik, hamımız xoşbəxtdik ki bizim torpaqlarımız işgaldan azad olmuştur. Azərbaycan Respublikasının vatandaşları bugün gururlu vatandaşlardır. İndiyə kimi biz hər hansı bir milletin nümayəndəleriyle karşılaşanda deyirlər siz necə milletiz ki sizin torpaqlarınız işgaldadır, alabilmirsiniz. Azərbaycan döyüşkən, Azərbaycanda ahval-ruhiyyə yoxdur, Azərbaycanda döyüşən ordu yoxdur. Fakat Azərbaycan vatanperverlik iddiasında vatanperverlik tərbiyəsi zayıfdır ki cemaat vatan uğrunda qalxa bilmir, birləşə bilmir. Məhz Ermenilerin həmişə bizim bu zayıf damarlarımıza tutaraq həmişə beynəlxalq arenalarda ve görüşlerde intervyu verirler ki Azərbaycan zayıftır. Biz istəsək hatta Bakı'nın darvazasına kimi, Bakı'nın gireceğine kimi də Azərbaycan torpaqlarını işgal edebilirdik. Ve bu onların bu hülyası, bu iddiası 20. ildə daha da sürətləndi bilirsiniz. Mənfur qonşularımız iyun ayında 12'sinde, 8'i 12'sinde Tovuz rayonu istikametinde Azerbaycan'a büyük hamle ettiler. Orada hızla ilgili cevabını aldılar. Ondan sonra ise təzədən Qarabağ istikametten 27 sentyabrda Azerbaycan torpaqlarına hamle başladı, müharibə başlandı. Lakin Azerbaycan Respublikasının Ali Başkomandanı əks hücum əməliyyatına başlaması için əmr imzaladı. Ve belə yiğitlərimiz də həmin vaxtda Prezidentimizin sərəncamı ilə səfərbərlik xidmətinə çağırılarak vatan işgalından azad olması için müharibeye katıldılar. Bugün çok hoştur ki vatan torpağı işgaldan azad olundu. Bilirsiniz müharibe itkisiz olmur. Muharibede itkiler de olur, şahitler de olur. Hoş edirəm. Gelin şahitlerimizin hatirəsini bir de gelin sükuta yad edək. Allah şahitlerimize rahmet eylesin. Onların valideynlerine bir daha boş sağlığı veririk. Allah onların rahmet eylesin. Onların kabri nur olsun. Ne kadar biz varız, ne kadar biz varız, şahitlerin valideynlerin ihtiramını o kadar saklayacak. Onlar da hissetmelidir ki hemşe devlet onların yanındadır. Biz Ali Başkomandanımızın zafer galabası, biz ondan istifade edik. Ali Başkomandanımızla komandanı İlham Aliyevi de tebrik ederik ki bugün onun da Allah Teala bize çok görmesin. Hemşe onun Ali üstümüzde olsun ki öz halkını işgaldan, torpaqlarını işgaldan azad etti. Bu münasebetle bir daha Ali Başkomandanı da tebrik ederik. Bir daha bütün sizleri tebrik ederik. Bu muharebe dövründe hamımız bir yumruk gibi birleşmiştik. İster arka cephe, ister ön cephe. Ve bizim o birleşmemizin neticesidir ki biz galaba çaldık. Biz tekçe mənfur qonşularımıza karşı müharibə aparmadı bu müharibede bilirsiniz. Mənfur qonşularımızın xaricdə 12 terör təşkilatı var. Yegane devlettir ki bu terör devletidir. Her yerde onlar ayrı ülkelere terörle təsir gösterirler ki öz isteğine nail olmak için. 12 terör təşkilatı Ermənilerde var. Aslında buna alaba olarak onlar PKK'nın da özlerine celb ederek Qarabağ'a davet ettiler ve Qarabağ'da biz tekçe Ermeni ordusuna yok 12 terör təşkilatı biliyoruz. PKK'ya karşı da biz müharibeye başladık. Belə yiğitlerimizin
canı ve kanı bahasında həmin terör təşkilatları da mağlubiyyətə düşər oldu. Onların başını da əzdik. Onlar da bugün diz çökerek karşımızda teslim oldular. Bu münasibətle Azərbaycan xalqı özünün qəhrəmanlığını bir daha gösterir. Ben deyirəm, yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycanın belə igidləri. Allah Teala bunları həmişə hifz etsin. Gəlin bu igidlərimizi qarşılayaq. Ramiz benim, hamımızın bugün demeye sözü var, hamımız sevinirik. Sözü size veririm. Bugün hakikaten bu günler bizim için ne kadar ağrılı, acılı olsa da ancak yine sevinmeye hakkımız var. Çünkü devletimiz, şanlı ordumuz qələbə çaldı, zafer çaldı ve biz qələbəmizi, zaferimizi her adımda, her dəqiqədə qeyd edirik. Ve çok şadam ki, ben şahsen öz adımdan deyirəm, müzəffər qalib ordumuzun, Azərbaycan ordusunun qalib əskərləri bugün öz xalqının, öz elinin huzurunda gururla dayanıblar. Gururunuz mübarək olsun. Ve biz sizlə, sizin kimi igidlərlə həmişə fəxr etmişik, bugün də fəxr edirik. Sizin timsalınızda bütün qazilərə can sağlığı, salamat gələnlərə bundan sonraki hayatta uğurlar arzulayırım. Ve onu da qeyd edeyim ki, benim tövsiyem, benim fikrim belədir ki, bundan sonra bütün tədbirləri biz həmişə birinci növbədə şəhidlərimizin adı ilə açmalıyıq. Birinci növbədə şəhidlərin ruhu şaddır bugün ve Allah Teala onların ruhunu şad eləsin. Onların ruhu qarşısında baş əyirik, onların valideynlərinin qarşısında baş əyirik ve onu da bilək ki, biz şəhidlərimizə həmişə borcluyuz. Ve arzum budur, bundan sonraki bu kənd miqyasında da görüş yerimiz, belə dərdsər yerimiz elə şəhidlərimizin ucaldığı bu portretin altında. Bayaqdan mən fikir verdim ve her birimiz hiss elədik ki, heç kim o şəkildən, o portretdən ayrı düşmək istəmədi. Dedi, yerimiz nə qədər darısqal olsa da biz onun yanında dərdləşməliyik, sevincimizə sevinməliyik, dərdlərimizə də dərd olmalıyıq. Və çox yaxşı ki, şəhidlərimizin qanı yerdə qalmadı. Şəhidlərimiz öz qanı ilə şanlı Azərbaycanın yeni bir tarixini yazdı. Və Ali Başkomandanımız başda olmaqla həqiqətən elə bir hərbi strategiya, taktikanı işlətdi ki, mən buna ildırım sürətli müharibə deyərdim. 44 gün ərzində 4 ilə işğal olunmuş torpaqlar 44 gün ərzində işğaldan azad olundu. Məhz belə igidlərimizin qəhrəmanlığı sayəsində, bunların timsalında biz həmişə bunlara borcluyuq. Biz balaca uşaqlarımıza da, nəvələrimizə də həmişə nəsihət verməliyik ki, bəli, bütün bu Qarabağ uğrunda şəhid olanların, qazi olanların, adi veteran olanların və mən onların qarşısında biz həmişə borcluyuq və onlar bizim ən balaca uşaqlarımız da bunu ömür boyu bundan sonra nəsil bə nəsil ötürməliyik. Və çox sevindiricidir ki, bugün Mehdi və onun valideynləri, Ruslan və onun valideynləri, onların adlarına bugün bir adla qatıldı. Və dövlət qarşısında, vətən qarşısında, xalq qarşısında, bu gözəl el qarşısında onlar çox üzü ağ və qürurlu dayanıblar. Onları bugündən sonra biz qazi deyə çağıracağıq, müharibə veteranı deyə çağıracağıq və onların yaşadıkları evləri barmaqla göstərəcəyik ki, bəlkə 30-40 evdən biridir bunlar. Falan müharibə veteranıdır. Orada şəhid oyuyor, burada şəhidin yəni bütün bu istiqamətlər bizim gələcək vətənimizin daha da qürurlu çiçəklənməsi üçün bir istiqamətdir. Buna görə biz prezidentimizə, Ali Başkomandanımıza minnətdarlığımızı bildiririk. Doğrudan da bu müharibənin taktikaları elə seçildi ki, dünyanın ən aparıcı hegemon dövlətləri belə bu vuruşun, bu müharibənin gedişindən heyrətlənirlər. Görəsən Şuşanı bunlar necə aldılar?
görəsən Hadrudu necə aldılar? Burada həqiqətən kəşf olunmayan böyük hərbi taktikalar var, hansı ki bunlar sonradan Azərbaycan tarixi boyunca açılacaq. Bir daha gözümüz aydın olsun əziz elimiz və qarşıdan gələn, yəni bugün yeni ilə qədəm atmışıq. 20-ci il nə qədər ağrılı, acılı olsa da, lakin böyük bir fərəh hissi ilə bizim yaddaşımıza yazıldı. Azərbaycanın qələbə tarixi kimi 2020-ci il. Arzu eləyək ki 2021-ci il bundan sonra Azərbaycanımızın uğurları daha da bol olsun. Azərbaycanda yaşayan hər bir ailənin 2021-ci ildə uğurları bol olsun. Öküz ili olsa da yenə öz ehtiyatımızı tutub və həmişə biz kədərimizi artıq yaşadıq. Və bu qazi qardaşlarım da bilsinlər ki, onlar tək deyildi orada. Bizim titrəyən ürəklərimiz, Allaha etdiyimiz dualar həmişə mənim balam sizin yanınızdaydı. Həqiqətən həm Azərbaycan haqq yolundaydı, həm də Azərbaycan xalqının bütün ən adi insanlarının o Allaha olan duaları sizə dayaq oldu, kömək oldu və müzəffər bir qələbə qazandıq. Bir daha qələbə münasibəti ilə bu igidlərin bura, bundan gələnləri də bura, bundan sonra gələnləri də bir daha təbrik edirik və belə bir mübarək gündə. Sağ olun. Bir daha sizlerin hamımızın adından onların validinin Reis müəllim, Latifə xanımı və Gülşən ananı təbrik edirik. Onların gözləri aydın olsun, onların evladları bugün onlara qovuşdu. Həmişə arzu edirik ki, belə xoş münasibət olsun. Həmişə igidlərimizi belə qarşılayır. Mehmet müəllim, söz sizindir. Allah şəhidlərimizi rəhmət eləsin, valideynlərinə səbr versin. Mən də bir əskər atası kimi öz minnətdarlığımı sizə bildirirəm. Yəni bugünkü sevincimə sevinç qataraq hamı mənim ətrafımda burada yığışmısınız. Dərin minnətdarlığımı sizə bildirirəm. Çox sağ olun. Həmişə xoş günlərdə olasınız. Bu il artıq 2021-ci ildir. 2021-ci ildə mən sizə uzun ömür, can sağlığı, kimin ürəyində hansı arzular varsa ona çatmağı arzu edirəm. Allah köməyiniz olsun. Allah Hamınız bilirsiniz ki, Mehmet müəllim məktəb direktörü də hərdən el arasına söz gedir ki, ancaq yoxsulların uşaqları, kimsəsiz uşaqlar, yəni valideynsiz uşaqları göndərirlər. Məktəb direktörü də əgər bugün onun oğlu da müharibədən gəlir. Hamı bilsin ki, Azərbaycan bir yumruq altında birləşmişdi. Bu birləşmənin qələbəsi elə bu birləşmədəndir. Mehmet müəllim, var ol. Sağ ol. Yaxşı ol. Şəhidlər ölməz. Şəhidlər ölməz. Sağ olun. Mən də təbrik edirəm, başqa sözüm yoxdur. Biz də bizim əskərlərimizlə qürur duyuruq. Fəxr edirik ki, belə igid oğlanlarımız var. Prezidentimizin bir çağırışına bütün el ayağa qalxdı və hamılıqla biz qələbəni birlikdə əldə elədik. Qazilərimiz, vətən oğulları öndə, biz də arxada onlara dayaq olaraq bu qələbəni əldə elədik. Hamımızın gözümüz aydın olsun ki, belə igidlərimizi biz bugün belə fəxarətlə, qürurla qarşılayırıq. Çox sağ olun. Elimizdən fəxr. Bir cümlə demək istəyirəm. Bu müharibədə Türkiyə-Azərbaycan birliyi qələbə çaldı. Görürüz, bizim yanımızda da Türkiye ve Azerbaycan bayrakları var. Yaşasın Türkiye ile Azerbaycan birliği. Türkiye, Azerbaycan, Türkiye, Azerbaycan, Türkiye, Azerbaycan. Bu birliğe eşk olsun. Alican müəllim. Alican müəllim. Bugün fərəhləniririk. Bizim kəndimizin igidləri qələbə əzmi ilə gəlib öz kəndinə. Biz bunlarla fəxr edirik. Şəhidlərimizə rəhmət dilirik. Qazilərimizə şəfa dilirik. Və baş əyirik vətən uğrunda döyüşən qəhrəmanlar qabağında. Allah saxlasın hər ikisini. Gələnləri də yenə onların yolunu gözləyək gəlsinlər. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Sağ olun, minnəttar havamıza. Bilə.
Ülvi. Ay Ülvi. Da şekil çekti. Şakir var. Hele. Çekme kaçtım adamın. Barıştan. Tamam bitirelim. Adam. Eliyatı